Ayaz, Zərifə, tez aradan çıxın, cənnət xala gəlir. Aradan çıxın. Zərifə qaçdı. Yox, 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 bu tərəfə gəl. Qızlar bizi gizlədi. Əyir. Vay, vay, vay. Bunlar hamısı lütmə adarızıdır ki. Ay, hay, ay, hay. Bir abır olasız elə. Hoş gördük Cənnət xala. Sən ara, bura ara. Ay, oyun var. Aşağı düş, sözüm var səyinə. Ay, hay. Getirib bir filanı salmışsan öymə, özün də hırıldıysə. Cənnət xala, o ki tərbiyəli qızdır. Ay, onun tərbiyəsini yerə soxun mə. Ade, xəbərin var? Öyün alır əlimdən, özümü də verin möhkəmiyə. Ola bilməz. Cənnət xala, bura yeri dur. Gələrəm evə, orada yaxşı, mənə bax. Bu ne bir yalıç? Ne? Adam bakanda xəcanet çekir. Baletti de. Baletti. Siz meşki devam ettirin, ben bu saat kaydıram. Ay, gede cennet alın. Bıçak buralar karışmıyor. Esim esim esim. Mene bak tez gel gözlüyorum seni. Başlı.